Bir yanlış iş etdikdə, bir çirkin iş, bir doğru olmayan iş, fərqli şəkildə tərcümə eləmək olar, ya da özlərinə haqsızlıq etdiklərində. Bakın insan özüne de haksızlık edebilir, güzel insanlar. Bak, inanmamak, iman etmemek özüne haksızlıktır. Ağlımıza elm vermemek, ağla haksızlık, zulümdür. Qəlbimizə iman qoymamaq qəlbimizə zülümdür, özümüzə haksızlıq eləyirik. Vicdanımıza mərhəmət qoymamaq, əməllərimizə salih əməllər yerləşdirməmək zülümdür. Özünü kəşf etməmək zülümdür. İnsanın öz-özünə pislik eləməsidir. Oxumamaq, çalışmamaq, özünü ifadə etmək, özünün imkanlarını üzə çıxarmaq üçün cəhd göstərməmək, özünə zülüm eləməkdir. Kirli yaşamaq, pis danışmaq, insanlar arasında fitnəni, iftiranı yaymaq, dedikodu olmaq özünə zülümdür. Paxıl olmaq özünə zülümdür. Kin tutmaq özünə zülümdür. Bağışlamamaq özünə zülümdür. Haram yemək özünə zülümdür. Və ən böyük zülüm nədir? Şirk içində olmaq. Çünki bu mənim sözüm deyil. Uca Allah buyurur ki, ən böyük zülüm şirkdir. Uca Allah buyurur ki, özünüzə də zülüm etməyin. Amma onlar deyir, özlərinə bir yanlış iş etsələr, ya da ki, haqsızlıq etsələr, baxın nə edirlər möminlər? Dərhal Allahı xatırlayırlar. Zikir budur. Allahı xatırladı ki, Allah məni görür, bilir və eşidir. Baxın, günahlarından günahlarına görə həmən Allahdan bağışlama istəyirlər. Yəni insan qüsurlu varlıq olduğuna görə günah edə bilir deyir Allah. Yəni edə bilər, belə olar deyir bu. Etməlidir demirəm ha, buna yanlış anlaşılmasın. Yəni insan qüsurlu varlıq olduğuna görə yanlış edə bilər. Bizi içərimizdə mən qüsursuzam deyən var mı?